Dünyaya öz dar və çirkli pəncərəsindən baxan Ermənistan növbəti fiaskonu futbol dilində desək öz aktivinə yazdırıb. Futbol üzrə 2024-cü il Avropa Çempionatının seçmə mərhələsi çərçivəsində baş tutan maçlardan birində Ermənistan seçməsi Xorvatiya kollektivini qəbul edib. İrəvanda keçirilən maçda erməni tərəfi öz oyununu nümayiş etdirib. Ermənilər meydança üzərində drone vasitəsilə Qarabağdakı separatçı rejimin əski parçasını sərgiliyiblər. İstənilən meydanda uduzmağa öyrəşən Ermənistan bu dəfə də məğlubiyyətdən boyun qaçıra bilməyib. Lakin məsələ burasındadır ki, necə olur? Avropanın ali futbol turniri çərçivəsində keçirilən bir oyunda belə bir təxribat qeydə alınır. Elə bu sualı Real Təhlil İnformasiya Mərkəzi adından UEFA-ya ünvanladıq. Hadisə baş verən andan susqunluğunu qoruyan UEFA əvvəl-axır bunun üçün tədbir görməlidir. Elə idman hüquqşünası Fərid Haqverdiyevin də qeyd etdiyi kimi. İlk növbədə onu qeyd etməliyəm ki, UEFA qaydalarına əsasən müvafiq federasiyalar, futbol federasiyası stadion nəinki içində, hətta ətrafında baş verən istənilən təxribata, istənilən provokativ xarakterli bayrağa və ya digər atributlara görə, hətta rəsmi vəzifəli şəxslərin davranışına görə, azarkeşlərin davranışına görə birbaşa məsuliyyət daşıyır. Və UEFA seçmə mərhələn qaydalarına əsasən stadionda və ya ondan kənarda hər hansı bir təxribat xarakterli yazıların, bayraqların açılmasına, qaldırılmasına bir mənalı olaraq icazə verilmir. Əgər hər hansı bir şəxs buna yol verərsə, o zaman həmin federasiyaya cəzalar tətbiq oluna bilər və müxtəlif sanksiyalarla üzvləşə bilər. Burada ehtimal ondan ibarətdir ki, müəyyən miqdarda pul cəriməsi tətbiq oluna bilər federasiyaya yaxud həmin azarkeş müəyyən edilərək onun stadionları girişinə qadağa qoyula bilər, yaxud həmin stadion keçirildiyi tribuna bir və ya bir neçə hissəsi müvəqqəti olaraq bağlana bilər azarkeşlər üçün növbəti oyunlarda. Baş vermiş təxribata AFFA da reaksiya verib. Assosiasiya UEFA-ya hadisəyə hüquqi qiymət verilməsi ilə bağlı müraciət edib. Analoji hadisə baş verib, yəni qondarma rejimin bayrağının stadionun ərazisində drone vasitəsilə nümayiş etdiriliblər və AFFA təbii olaraq bunu şiddətlə qınayır. Ümumiyyətlə, Azərbaycan Respublikasının suverenliyinə və ərazi bütövlüyünə ləkə atan bir addımdır bu və bununla bağlı əlbəttə ki, UEFA-ya da müraciət olundu və ümid edirik ki, UEFA bununla bağlı ədalətli şəkildə qərar qəbul edəcək və ümumiyyətlə, idman oyunları siyasi əməllərə heç vaxt alət edilməməlidir. Qalmaqallarla keçən oyunda hələ azarkeşlər arasında kütləvi dava da olub. Tərəfdaşlar arasındakı qarşı durma qısa müddətdə daha da böyüyüb və güc strukturları hadisəyə müdaxilə edib. Sadəcə olaraq maraqlıdır. Görəsən, azarkeşlərin işlətdiyi ifadələrə görə belə klubları dəfələrlə cəzalandıran UEFA bu fiaskoya necə reaksiya verəcək?